Bu tikilinin Şirvanşah 1. İbrahim tərəfindən inşa olunması bildirilir. Yəni 1410-cu illərdə təxminən 15-ci əsrin əvvəllərində Şirvanşah hökmdarı 1. İbrahim Bakının Nardaran kəndində belə bir tarixi tikili tikdirib. Yəni bu da yay aylarını gəlib burada öz ailəsi ilə keçirmək üçün tikdirib. Kənd cəmaatı bura qənətxuna deyir. Qənətxuna mənası odur ki, yan ev. Və bunun yan ev olmağı o anlama gəlir ki, keçmişdə bu tarixi tikilinin ətrafında digər yaşayış binaları, yardımcı yaşayış binaları deyəndə, yəni evlər də yaşamaq üçün. Evlər, sonra yardımcı tikililər olub. Onlardan bir neçəsi dövrümüzə qədər gəlib çatıb qalıqları. Məsələn, yaxınlıqda bir hamam var, sonra digər yaşayış evləri var ki, xan bağının yaxınlığında onun qalıqlarını görmək mümkündür. Yazılı mənbələrdə xan bağını kompleks tiklilər, onu əhatə edən üzümlüklər içərisində bir neçə kiçik köməkçi xidmət otaqlarının, hovuz və iki su quyusunun olduğundan xəbər verilir. Yəqin ki, bağın ərazisi nə vaxtsa baş tağlı girişə malik olub, hasarla əhatələnmişdi. Xan bağının yaxınlığında 14-cü əsrdə tikilmiş hamam da var. Bu tarixi tikilinin balaca-balaca otaqları, hücrələri var. Bu da onu göstərir ki, burada qədim dövrlərdə yaşayış olub. Qədim dövrlərdə bunun, bu tikilinin, xan bağının qapıları, pəncərələri olub taxtadan. Hətta Sovet dövründə 1960-cı illərdə çəkilmiş fotolarında həmin o qap pəncərələrin yerində olduğunu görmüş oluruq. Amma əfsuslar olsun ki, həmin o qap pəncərələr dövrümüzə qədər gəlib çatmayıb. Yəni bu tikili çox unikal tikilidir. Həm də bu onu göstərir ki, Nardaranlılar o qədər şahın etibarını qazanmışdılar ki, 15-ci əsrdə şah öz ailəsini burada Nardaranlılara etibar edib döyüşlərə, səfərlərə gedərdi. Bu da Nardaran kəndinin strateji əhəmiyyətə malik olmasından xəbər verir. Abidə 1961-ci ildə və ondan sonra müstəqillik dövründə 2003-cü ildə bərpa olunub. Burada təmizləmə, dam örtüyünün bərpası, şəbəkələrin sınmış hissələrinin bərpası, ətraf ərazinin abadlaşdırılması işləri aparılıb. Amma buranı Şah bağı adlandırsaq daha məqsədə uyğun olar. Çünki 15-ci əsrdə Şirvanşahlar tərəfindən tikilib və Şirvanşah hökmdarları xan titulu yox, şah titulu daşıyırdılar. Bu da o anlama gəlir ki, yəni bu ərazidə Şirvanşah hökmdarları 1-ci İbrahim, ondan oğlu Xəlilullah, onun oğlu Şirvanşah Fərrux Yasar yay aylarını burada dənizin kənarında Nardaran kəndində keçiriblər. 18-ci əsrdə, 19-cu əsrin əvvəllərində Bakı xanlığının mövcud olduğu illərdə yəni Bakı xanları da buranı istifadə ediblər. Ona görə də bu ərazinin cəmaat, insanlar axırıncı gördükləri xanların, yəni Bakı xanlarının şərəfinə xan bağı adlandırıb.